Beləliklə 66 kiloqram çəki dərəcəsində hazırda biz final qarşılaşmasını izləyirik. Həsən Əliyev və Rəsul Cunayev arasında. Həsən Əliyev 2009-cu ildə həm Tiflisdə keçirilmiş Avropa birinciliyində birinci yerə layiq görülmüşdü gənclər arasında. Bundan başqa Türkiyədə də öz nailiyyətini davam etdirirdi və Ankara'da keçirilən dünya birinciliyində də Həsən Əliyev bütün rəqiblərinə qalib gələrək birinci yerə layiq görüldü və artıq Həsən Əliyev gənclər kateqoriyasındakı çıxışını başa vurub, böyüklərdən ibarət komandanın heyətinə cəlb olunub və bugün onun rəqibi Rəsul Cunayevdir. İcram əmri Rəsul Cunayev də bir sıra yarışlarda uğurla çıxış edib gənclər arasında və bu iki idmançı demək olar ki, bir-birlərinə layiqli rəqiblərdir. Bəli, mən bu iki idmançı barəsində necə deyərlər, belə ağız dolusu danışmaq istəyərdim. Daha ürəkdən, daha bəkdən ki, Həsən Əliyev, Rəsul Cunayev hər ikisi neftçi idman salonunun mərkəzinin idmançılarıdır. Mən Həsən Əliyev barədə danışmaq istəyərdim ilk öndə qırmızı geyimli günəkçi olduğuna görə Həsən Əliyev 2008-ci il 55 kiloqram çəki dərəcəsində gənclər arasında keçirilən Avropa çempionatının qızıl mükafatçısı olmuşdur. Çempion adına layiq görülmüşdür. 2009-cu ildə isə Avropa və dünya birinciliklərinin gənclər arasında çempion adına layiq görülmüşdür. Amma göy geyimli güləkçi Rəsul Cunayev bu il gənclərdən ibarət Avropa dünya birinciliklərində iştirak edə bilməmişdi. Yoxlama yarışlarında Rüstəm Əliyevə yenildiyinə görə hər iki yarışda, mötəbər yarışda Rüstəm Əliyev iştirak eləmişdi. Qeyd etmək istəyərdim ki, Rəsul Cunayev 2008-ci ildə yeni yetmələr arasında keçirilən Avropa birinciliyinin qızıl medalına layiq görülmüşdü. Avropa birinciliyinin qalibi olmuşdu. Budur Həsən Əliyev bənd etmək icra edir. Alınmır, yenidən ataka, hücuma keçir və nəhayət 2 xal. Özü körpü vəziyyətinə düşdü. 2 xal, axırıncı 2 xal isə göy geyimli güləkçiyə verildiyinə görə artıq 4 saniyə qalmışdı. Birinci isə göy geyimli güləkçinin hesabına bitmiş hesab olunur. Çox böyük bir səhv. Çılğınlıqdan mı, tələsməkdən mi irəli gəldi? Nəticə itibarilə birinci seti uduzmuş hesab olunan qırmızı geyimli güləkçi Həsən Əliyev əlbət ki, bu səhvi özünə bağışlaya bilmir. Hətta məşqçisinə belə yaxınlaşmır. Çünki özü bilir ki, o böyük bir səhv, kiçicik bir anda ona yaraşmayan bir səhv idi ki, o seti əldən verə bildi. Əlbət ki, onun rəqibi Rəsul Cunayev bu ani vəziyyətdə sanki böyük susrarışla istifadə edə bildi və itirilmiş 2 xalı bərpa etdi və birinci setin qalibi oldu. İkinci set başladı, artıq 10 saniyə keçmişdir. Həsən Əliyev barəsində onu da demək istəyərdim ki, o 60 kiloqram çəki dərəcəsində güləşən idmançıdır. İlk dəfədir ki, 66 kiloqram çəki dərəcəsində iştirak edir. Amma Rəsul Cunayev artıq 66 kiloqram çəki dərəcəsində. Budur xan almaq üzrə nəticə itibarilə özü xal itirmiş oldu. Qırmızı geyimli güləşçi, göy geyimli güləşçi Cunayev 1-0 irəldədir. Artıq 30 saniyə keçmişdir. Rəsul Cunayev isə həmişə bu çəkidə, yəni 66 kiloqram çəki dərəcəsində iştirak etmiş idmançıdır. Qeyd etmək istəyərdim ki, 2009-cu il Respublika çempionatının çempionu olmuş Rəsul Cunayev kişilər arasında final görüşündə rəqibi Hüsaməddin Rəcəbovu yenmişdi. Onun üzərində qələbə çalaraq çempion adına layiq görülmüşdü. Budur. Artıq 1 dəqiqə 10 saniyə keçmişdi. Həsən Əliyev 1-0 hesabı ilə uduzduğunu bilir və sanki böyük iradə ilə, böyük sıçrajlarla hücuma keçir, fənd etmək, icra etmək çalışır, amma alınmır çünki onun rəqibi göy geyimli günəşçi də böyük təcrübəyə malikdir və nəhayət ayaqüstü görüşün vaxtı 1 dəqiqə 30 saniyə başa çatdı. Son 30 saniyə parter vəziyyətində davam etdiriləcək. Birinci set nəzərinizə çatdırım ki, göy geyimli güləkçi Rəsul Cunayevin hesabına bitmişdir. İkinci set yenə Rəsul Cunayev 1-0 irəldədir. O fən icra etməsə belə budur qaldırdı. Parter vəziyyətindən qaldırıb o fən etmək fikrində deyil. Ancaq vaxtın keçməsini
diqqəti nəzərində saxlayıb və qucağına almış rəqibini bayra çölə. Buna görə də bir xal. Sanki döşəkdən kənara ata bilir və daha bir xal qazanır. 1 dəqiqə 51 saniyə keçmiş vaxtda 2-0 hesabı ilə Rəşid Çınayev irəlidədir. Fit verildi, 5 saniyə qalıb, hücuma keçir. Qırmızı qeymli güləşçi, amma yox, vaxt buna yol vermir. 2-0 hesabı ilə 2-ci sevdə başa vurulmuş göy qeymli güləşçi Rəsul Çınayev bu görüşün qalibi olur və 66 kg çəkic ərzəsində Bakı çempionatına layiq görüldü.